Abdullah Qasimi deyilən bir nəfər var idi Saudi Ərəbistanda. Qasım şəhərindən idi. Subhanallah, bu insan olduqca zəkalı bir insan idi. Həddindən artıq zəkalı bir insan idi. Və neçə-neçə kitabların müəllifi idi. Neçə-neçə kitabların müəllifi idi. Bəzən olur ki, insanın həddindən artıq zəkalı olması da onun üçün fitnə olur. Allah korusun. Bəzən insanın həddindən artıq zəkalı olması həmin insan üçün fitnə olur. Çünki o belə deyək ki, o zəkasını dəf edə bilmir. Ona ucub gəlir, o özünü bəyənmək, həlak qapısını açır özü üçün, Allah korusun. Həmin bu Abdullah Əl-Qasimi başqa bir yerə gedir məmləkətdən, Saudi Ərəbistandan. Orada getdiyi yerdə siz deməyin fəlsəfə əhli ilə, kəlam əhli ilə görüşür. Və onlardan şiddətli şəkildə təsirlənir. Allah korusun. Şiddətli şəkildə fəlsəfə əhlindən, kəlam əhlindən təsirlənir. Sonda bu insan mulhid olur, Allah korusun. Allah'ı inkar edir. Nəsəlullah sələmətə vəl afiyə. Allah'tan salamatçılıq, afiyet diləyir. Allah'tan gecə gündüz sabitçilik diləmək lazım. Nə badə, nə badə nədir? Biz deməyək ki, bizim ağlımız subhanallah. İstənilən bir məsələ, kiçik və böyük fərqi yoxdur. Muhammeddən sallallahu aleyhi ve sellem'dən nə gəlsə, eşitdik və itaat etdik. Həmin insan o qaldığı yerdən, getdiyi yerdən hansı ki fəlsəfə əhlinin yanından Fransaya gedir. Dostları, yoldaşları, onun belə deyək, elm əhli yoldaşları çox hüzün olurlar bu xəbərə. Deyirlər ki, gedək onun yanına ziyarət eləyək. Gedək onu Allaha xatırada. Ola bilsin ki, fayda verər. Gedirlər onu ziyarət eləyirlər. Uzun-uzun söhbətlərdən sonra o deyir ki, yox. Yəni artıq gec. Bizə lazım olan hissəsi var. O cəmaat elm əhli dostları, keçmiş dostları onun yanından çıxanda onlara bir kəlmə deyir, bir cümlə deyir. Deyir ki, evladlarınızı və tələbələrinizi kəlam əhlindən, fəlsəfəçilərdən qoruyun deyir. Deyir, bu günə məni salan deyir, bu vəziyyətə salan o fəlsəfə oldu deyir, subhanallah. Fikir versiniz, Allah korusun.